Bolşevik daşnak birləşmələri təkcə Bakıda deyil, bir çox bölgələrdə olduğu kimi Salyan və Neftçala rayonlarında da dəhşətli faciələr törədiblər. Mart qırğını zamanı 2000-dən çox dinc sakin qətli yetirilib, 13 nəfər türk əskər və zabiti şəhid olub. Paytaxt Bakıda baş verən Mart qırğını zamanı Mərkəzi Kaspi diktaturası Salyan qəzasının ərazisindən keçən Kür çayının aşağı hissəsini nəzarətdə saxlamaq üçün Bakıdan göndərdiyi 6 gəmi Bankı qəsəbəsinə kimi gəlib çıxır. Tarixi sənədlərə görə 5 top, 14 pulemyot, 9 silahlı əsgəri olan Bolşevik daşnak birləşmələri Salyana doğru hərəkət edərkən Kürün sağ və sol sahillərində yerləşən bir çox kəndləri yandıraraq məhv edirlər. Onlar bu ərazidə bir neçə kəndlərdə əliyalın silahsız insanları amansızlıqla qətlə yetirirlər. Salyanın Kür qarqaşlı kəndinə kimi gəlib çatan düşməni Türk Sabiti Ramazan Paşanın 400 nəfərlik nizami ordusu qarşılayır. Demosfen adlı gəmilərdən biri həmin kəndin ərazisində vurularaq çayda batırılır. Bundan sonra Bolşevik daşnak birləşmələri geri çəkilməyə məcbur olurlar. Ramazan Paşanın ordusu daha sonra Kür çayı boyunca onları təqib etməyə başlayır. Demosfen gəmisi vurulduqdan sonra geri qayıdan ermənilər Tatara Məhlə kəndinin, Pirəbbə kəndinin, Qaralı kəndinin, Qarayımanlı kəndinin körpə uşaqları, qadınları, qoca kişiləri amansızcasına qətlə yetirmişlər. Salyan və Neftçala rayonlarında Bolşevik daşnak birləşmələri tərəfindən törədilən qırğınlar zamanı 2000-dən çox günahsız sakin vəhşicəsinə qətlə yetirildi. Salyan və Neftçalanı düşmənlərdən təmizləyən Türk ordusunun 13 nəfər əskər və zabiti bu döyüşlərdə qəhrəmancasına şəhid oldu. Şəhid olmuş zabit və əskərlərdən 9 nəfəri Neftçalanın Bankı qəsəbəsindəki qəbristanlıqda, 4-ü isə Salyan şəhər məzarlığında dəfn edildi. Aytən Sakitqızı, Vüqar Məlikov.